Reggae in my head. Reggae in my head. Reggae. Selam aziz dostlar, güzel insanlar. Bir Azerbaycan elindeyiz. Bu il yanvarın, artı yanvarın içinde. Bu il bizim ilk layihamızdı. Ve düzgün isek artı bir neçə il ərzində ilk layihamızdı. Bugün studiyamızda, Azerbaycan evimizdə mənim çoxdan tanıdığım dostum Orxan Əhmədov Londonda təhsil alır Imperial College'da. Orxan, hoş gəlmişsən. Hoş gəlmiş, çox sağ olun da. Həmişə, sən gələsən, qapımız açıqdır. Sağ olun, çox sağ olun. Bugünkü mövzumuz nəyə görə buradaymışdır? Bugünkü mövzumuz Couchsurfing'dir. Couchsurfing ümumiyyətlə, İstəyirsən bir iki qısa məlumat, yoxsa mən məlumat verə bilərəm. Couchsurfing dünyanın hər bir tərəfində, şəhərlərində, kəndlərində insanlar internet vasitəsilə belə bir sayt var, Couchsurfing saytıdır. Google-a girib baxa bilərsiniz. Bu saytın vasitəsilə biri-birinə tapırlar. Social networking kimi söhbət edirlər, şəbəkələşirlər və ondan sonra gecələməyə təkliflər alırlar və ya deyək ki, bugün mən Londona gedirəm Paris'dən. Paris'də bir tanımadığım bir insan sadəcə ev təklif edir. Mən razılaşım onun evində qalıram. Bu cür, belə bir konseptdədir bu ideya. Get-gedə anlayasınız. Hər nəsə, çox danışdım. İlk sualımıza keçək. Orxan, bildiyimə görə sən ümumiyyətlə networking, insanlarla ünsiyyətdə olmağı sevirsən. Bəs necə oldu ki, sən bu couchsurfingdə qeydiyyatdan keçdin və cəsarət edib həyatında görmədiyin insanları evində gecələməyə imkan yarattım. Böyük bir cəsarətdir sözün düzü, özdəki tanımadığı insanları. Halbuki birinci dəfə mən özüm Couchsurfing-də 4 il qabaq registrasiya olmuşam. Halbuki heç bir fəaliyyət göstərməmişim. Çünki mən özüm üçün axtarmışam ev, amma tapmamışam. Azərbaycandan axtarırdım. Azərbaycandan axtarırdım, bəli. Və belə alındı ki, mən başa düşdüm ki, bu böyük bir problem ola bilər. Kimin üçünsə Londona gəlmək. Hal-hazırda burada olduğum üçün müəyyən insanlara kömək edə bildim, əlimdən gəldi. Amma elə hiss edirsən ki, ev tapmaq çətindir, couchsurfing sizə sıfırdan gedib şəhərə çıxıb ev tapmaq asan bir iş deyiləm, bir gün iş deyiləm. Mən özüm də bundan keçmişəm. Bunu keçmişəm və ən az iki həftə ərzində bütün Londonu gəzib heç bir yaşamaq yeri tapmamışdım, biraz çətin vaxt idi. Və onun üçün də özüm çox ürəkli olmuşam, kömək eləməyə başqalarına bir yerdə qalmaq. Gözəl bir şeydir. İkinci sualım, əslində çox sual var, mən sadəcə qarışdırmaq istəmirəm, ona görə ikinci sualıma keçim. İnternetdəki müxtəlif sorğulara baxdım. Sorğularda deyilir ki, couchsurfingdə normalda 3 və ya 4 insanın gecələməyə çox sayılır. Yəni artıq bu bir çox sayda qonaq qəbul olur. Necə oldu ki, sən səhv eləmirəmsə 15 nəfəri ilk yeni il gecəsində evdə yerləşdirdin və hətta bəziləri 1-2 gün əlavə sənin evində qaldı. Bu necə oldu ki, bu qədər insanlar sən yeni il gecəsi yedir? Mənim üçün yeni il böyük bir bayramdır və inanıram ki, çox insan üçün bayramdır. İstəmədim belə gündə kim istəyirsə burada olmaq, burada olmasın. Həmin vaxtı burada olmaq istəyənlərə bir cür kömək eləmək istəmədim. Və bölüşmək mənim üçün çətin şey deyil. İnanıram ki, hər şeyi ikiyə bölmək olar, ona, 5-ə və s. Sadəcə insanlara təklif elədim, bildirdim ki, belə bir köməkliyi eləyə bilərəm, cavab verən cavab verdi. Çətinliklər, müəyyən çətinliklər oldu, halbuki inanıram ki, hamısı mənfi təcrübə deyil, pozitiv təcrübədir, çünki özüm də çox şey öyrənə bildim. Ümumiyyətlə, sharing is caring deyirlər, bölüşmək gözəl bir şeydir. Üçüncü sual, qonaqların hansı ölkələrdən idi? Fərqli. Əsas, birinci çalışırdım kömək eləməyə Belarusiyadan ya da Rusiyadan gələn ölkələr. Çünki ən azından bir dil, Rus dilini bilirik. Amma ondan sonra fərqli ölkələrdən yazan insanlar da gördüm. Meksikadan da bir nəfər yazmışdı, ona kömək eləyə bildi. Həmçinin 3 nəfər Çilidən, İspaniyadan tətildə olanda Londona gəlirlər. Onlara da kömək edə bildim. Deməli, Belarusiya, Rusiya, Moskva, Meksika və Çili. Çili, maraqlı.
Bəzi türk dostlarımızla gəzdirdin həmin gecə, şəhəri göstərdin. Bəli, bəli. Yəni düz onlar gecələmədi, amma hər halda onları da qəbul etdin. Bəli, bəli, onlara da bir kömək oldu. Belə deyim, 31 dekabr yəni, gecəsini onlarla keçirdim və çox da maraqlı idi, çox da hər kəs. Bravo, bravo, doğrudan cəsarətli bir şey lazım, super. Növbəti sualımız, səncə ehtimal var mı bizdə? Yəni, bizə, Azərbaycanlılara, Avropadakı Azərbaycanlılar arasında belə bir layihə etmək, hal-hazırda bunu görürsən? Mən bu layihəni çox gözəl görəm və təsəvvür edirəm. Çünki bu layihə əslində artıq var. Halbuki biz onu üzdə görə bilmirik. Niyə? Çünki ancaq Azərbaycanlılar öz arasında ya da tanıdığın bir insanın arasındadır. Və tək yol odur ki, kimdənsə soruşub, kimi sevmək. Yani social network kimi deyil. Bəli, o yetərincə, o məncə o nöqtəyə gəlməmiş ki, tanımadığın Azərbaycanlı evinə gəlib rahat qalasan. Çünki müəyyən anladım fikirlər var. Mən elə buna yaxın bir dənə sual vermək istəyirəm. Biz ümumiyyətlə bizdə insanlar müəyyən mentalitetdən mi deyək, tariximizdən mi, kültürümüzdən deyək, insanlar bir-birinə utanır müraciət eləməyə. Yəni, kimisə başqa ölkədə qalır, Bolqariyada yaşayır, Azərbaycana getməsi bir həftəlik və o öz dostuna və ya hansısa bir deyək, social networkdə friendinə dost olmasa, utanır demək ki, mən sənin evinə gəlib gecələ bilərəm mi? Səncə bu social network formasında olsa, daha mı asan olar ona müraciət eləmək? Yəni o artıq bilsə ki, müəyyən insanlar öz evini təklif edir. Onda məncə daha asan olar. Sən nə düşünmürsən? Bəli, elədir. Hətta Azərbaycanlılar mənə təklif göndəriblər ki, gələ bilərik və Londonda qala bilərik. Elə inanan insanlar da var. Həmin Couchsurfing-də? Həmin Couchsurfing-də, bəli. İnşallah fevralda da gəlirlər. Təxminən bir aydan sonra. Aha, super. Bəli, söz vermişəm ki, kömək edə bilərəm bunun üçün. İndi daha çox maraqlı bir sual yaralmışam burada deyək, bəlkə gözləmirsən, amma mən bu sualı verməliyəm. Bir şey mən nəzərə çatdırmaq istəyirəm ki, özümlə şəxsən o qrupla tanış oldum. Meksikodan gələn Xavier adlı qonaq və Rusiyadan Yulia homoseksual və ya necə indi deyirlər, seksual azıqlara aid edirlər. Bunlara müəyyən çəkinmə və ya təəccüb hissi oldu mu sənə, yaşadın mı? Bu qonaqlar. Sözün düzü xeyr. Heç bir narahatçılıq da hiss edəmədim. Çünki onlar da bizim kimi insandı. Heç bir fərqi yoxdu. Onlar heç bir narahatçılıq onlar tərəfindən görmədim. Və hətta mənə elə gəldi ki, çox başqa qarşılıqlardan da maraqlı idilər müəyyən dərəcədə. Onun üçün heç bir fərq hiss edəmədim, xeyr. Çox maraqlıdır. Orxan, çox super bir, məndə əslində ilk dəfə belə bir şey eşitdim Azərbaycanlıdan. Çox maraqlı bir intervyu oldu, çox sağ ol. Və bu layihə üzrünə biz özümüz işləmək arzusundayıq, planımızdadır. Sağ olun. Sağ olun.